Salam dostlar. Ölkələr və onlar barədə eşitmədiyiniz məlumatlar rubrikasının növbəti ölkəsi İtaliyadır. Onların dili ilə desək, gözəl ölkə mənasını verən Bel Pais, rəsmi olaraq İtaliya Respublikası. Avropanın cənubunda, Apenin yarımadasında yerləşən yarımada ölkəsi, paytaxtı Roma şəhəridir. Rəsmi dili İtalyan dilidir. İtaliyanın ərazisi 301.230 kvadrat kilometr təşkil edir. 60 milyon nəfər olan əhalisi ilə Avropada 6-cı, Avropa İttifaqına üzv olan dövlətlər arasında isə 3-cü yerdədir. İdarəetmə forması Unitar Parlamentli Respublikadır. Ölkənin prezidenti Sergio Mattarella'dır. Apenin yarımadasında yerləşən İtaliyanın quru yolla sərhədi Fransa, Avstriya, İsveçrə, Sloveniya, Vatikan və San Marino'dur. Həmçinin onu da qeyd edim ki, İtaliya dünyada yeganə ölkədir ki, onun sərhədləri daxilində anklav formada yerləşən iki ölkə mövcuddur, Vatikan və San Marino. İtaliyanın iqlimi subtropik və mülayim aralıq dəniz iqlimidir. İtaliyanın iri şəhərləri Roma, Milan, Neapol, Venesiya, Florensiya, Turin və s.dir. İtaliya qədimdən bəri saysız-hesabsız xalqlara və mədəniyyətlərə ev sahibliyi etmişdir. Etnik qrupları isə 2019-cu ilin statistikasına əsasən 92% italyanlar, 1,8% ruminlər, 1,1% ərəblər, 5,1% isə digər xalqlardan ibarətdir. Bu arada dostlar, yeri gəlmişkən onu da qeyd edim ki, italyanların danışarkən əl hərəkətlərindən istifadə etməyi və tez-tez təmas etməklərinin əsas səbəbi isə burada yaşayan çoxsaylı xalqların və onların fərqli dialektlərinə görədir. Mənə elə gəlir ki, mənimlə yanaşı bir çox insanlar da xarici ölkələr haqqında məlumat araşdırarkən ən əsas diqqət yetirdiyi məsələlərdən biri də ölkədə peşələrə görə təyin edilən əmək haqlarıdır. Sözü gedən məsələ ilə bağlı İtaliya üçün də araşdırma etdim. Və ölkədə ən aşağı əmək haqqının 800 euro olmaqla, orta əmək haqqının 1500 euro və yüksək əmək haqqının peşələrə görə dəyişdiyini də müəyyən etdim. Belə ki, peşələrə görə dəyişən əmək haqları mühəndislər üçün 1950 euro, müəllimlər üçün 1550, həkimlər üçün 3500, vəkillər 2500, ofisiantlar 800, 1200 və bəzi yerlərə görə 2000, bəzi modelyerlər isə 3000 və daha təcrübəlilər isə 5000 euroya qədər əmək haqqı alırlar. Dünyaca məşhur geyim markası olan Gucci də məhz İtaliya məhsuludur. Dostlar, İtalyanların özünə məxsus fərqli xüsusiyyətləri var. Onlardan ən xoşa gəlin xüsusiyyətlərdən biri isə onların heyvanlara qarşı çox həssas olmalarıdır. Xüsusilə də sahibsiz heyvanlara. Hətta İtalyalılar pişiklərə qarşı çox həssas yanaşırlar. Pişiyi öldürmüş şəxsə 10.000 avro cərmədən 3 ilə qədər həbs cəzası verilə bilər. İtaliyanın özünə məxsus xüsusiyyətlərindən biri isə uşaq evlərinin olmamasıdır. Ölkə daxilində müxtəlif etnik qruplu xalqların yaşaması burada dini etiqadlara da təsir etmişdir. Ölkənin 90%-ni katoliklər, 10%-ni isə protestant, yəhudi və müsəlmanlar təşkil edir. Bütün bunlarla yanaşı İtaliya dünya mədəniyyətinə bir sıra tövhələr də vermişdir. İstər kino sahəsində, istər musiqi sahəsində və digər sahələrdə İtaliya daima diqqət mərkəzlərindən birindir. Məncə mənimlə yanaşı bir çox Azərbaycanlının da sevə-sevə izlədiyi məşhur bir İtalyan filmi var. Baş rollarında Adriano Celentano və Ornella Muti'nin ifa etdiyi İnatkarların Ram Edilməsi filmi. Yəqin ki, bir çoxlarınız bu filmə baxmışsınız. Bu film də dünyaca məşhur filmlərdən biri hesab edilir. Kino və musiqidən danışmışkən, onu da qeyd edeyim ki, İtaliya Avroviziya mahnı müsabiqəsinə 1956-cı ildən qatılmaqla
bugünkü günümüzə qədər 3 dəfə qalib olmuşdur. 1964, 1990 və 2021-ci illər. Məncə hər hansısa bir ölkə barəsində danışarkən, bu ölkənin mətbəxinə toxunmadan keçə bilmərik. Hər birimizin sevərək, bəhbəhlə yediyimiz yeməklərdən spagetti və pizza İtaliya mətbəxinə aiddir. İtaliyada 140 növdən çox spagetti növü var və hər bir İtaliyalı orta hesabla ildə 25 kilogram spagetti istifadə edir. Spagetti yemək İtaliyanlar üçün ayrıca bir mədəniyyətdir. Çünki onlar yeməyin düzgün formada yeməyinə xüsusi diqqət edirlər. Bununla yanaşı sevə-sevə yediyimiz pizzanın da vətəni İtaliyadır. Dünyaca məşhur avtomobil markaları Ferrari, Maserati, Lamborghini də İtaliya markalarıdır. İtaliya oxuyub yazanların sayına görə Avropada bir sıra ölkələrdən irəlidə gəlir. Dünyanın ən böyük ikinci, Avropanın isə birinci ən böyük universiteti La Sapienza Universiteti də Romada yerləşir. Belə dostlar, növbəti bir videonun da sonuna gəldik. Əgər video sizin üçün faydalı oldusa, videonu bəyənməyi, kanala abunə olmağı və aşağıda şərh bölməsində öz fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Növbəti videonun hansı ölkə barəsində hazırlanmağını istəyirsinizsə, kommentdə öz fikirlərinizi bildirə bilərsiniz. Sağ olun.